Salam olsun herkese, bu videomda növbəti online dələduzluq barədə danışıram. Bu WhatsApp nömrələrə göndərilən azersel.com-un adından istifadə edərək fake saytlar vasitəsilə online dələduzluq edən bir qrup şəxsin şəxs haqqında danışmaq istəyirəm. Bunlar belə bir sayt düzəldiblər və bunu insanlara göndərirlər, sanki insanlar da buna inanır və digər şəxslərə göndərirlər bilmədən. Göndərilən linkə daxil olum. Sizə belə bir linklər gəlibsə, nəzərdən çatdırım ki, Azercell-lə əlaqə saxladım və bu məsələni onlara dedim. Onlar mənə bildirdilər ki, Azercell şirkəti heç vaxt WhatsApp nömrələrə xəbər göndərmir, SMS göndərmir WhatsApp üzərindən. Azercell ilə bağlı yeniliklərdən xəbərdar olmaq üçün ya Instagram adresindən ya da rəsmi web saytından məlumat əldə etməlisiniz. Fikir versinizsə, yuxarıda linka fikir verdiyinizdə Azercell ilə heç bir əlaqəsi olmayan hər hansı bir linkdir. Bunlar hackerlər tərəfindən qurulmuş bir saytdır. Dələduzluq hörümçək toru deyək buna. Burada da fake yalan məlumatlar, rəylər var, fake məlumatlar var. Sanki Azercell öz abunəçilərinə, bəzi abunəçilərinə sanki 600 manat subsidiya verilmiş kimi belə bir sayt qurublar. Burada da bu Azercell-in çox güman hər hansı bir web saytından hər hansı bir kampaniya zamanı çəkilmiş şəkli götürüblər. Eyni ilə Azercell-i oxşadıblar saytı. Fikir versinizsə, heç bir demək olar ki, fərqi yoxdur. Burada da fake rəylər var. Fikir versinizsə, Azercell Azərbaycanda fəaliyyət göstərir. Ancaq buradakı şəxslərin adları Azercell Azərbaycan vətəndaşları deyil. Burada digər ölkənin vətəndaşlarıdır. Bu dünən gəlib bir nəfər tərəfindən mənə göndərilmiş WhatsApp linki idi. Yuxarıdakı linki görən kimi bu saytın yalan olduğunu bildim və sizə də tövsiyə edirəm ki, WhatsApp üzərindən göndərilən hər hansı bir linklərə daxil olmayasınız. Bunlar yanlış və yalan xəbərlərdir. Sizdən müəyyən məbləğdə kartınızdan pul çıxarda bilərlər. Saniyələr içərisində bu tipli qurulmuş saytlara daxil olarkən diqqətli olmaq lazımdır. Bir daha deyirəm ki, Azercell ilə əlaqə saxladım. Əməkdaş mənə dedi ki, belə bir şey yoxdur, yalandır. Yəni ki, Azercell WhatsApp üzərindən SMS göndərmir, mesaj göndərmir. Bu qədər hörmətli izləyicilər, istədim bu xəbərdən sizinlə xəbəriniz olsun. Əgər başınıza bu tipli hadisələr gəlibsə, rəy bölməsində yaza bilərsiniz, öz fikrinizi paylaşa bilərsiniz. Digər şəxslər də sizin bu yaşamış olduğunuz hadisədən nəticə çıxardırlar. Əgər video ilə bağlı hər hansı bir fikriniz varsa, rəy bölməsinizi unutmayın. Sonda hər kəsə salam olsun. İnşallah növbəti videomuzda görüşənə dək sağ olun.